piyada əleyhinə minaların aşkarlanması və zərərsizləşdirilməsi ekoloji və humanitar miqyasda ciddi problemdir. Statistikaya görə ən çox təmizlənməmiş minalara malik sahələr Bosniya və Hersegovinanın payına düşür. Bu, 1992-95-ci illər müharibəsindən qaynaqlanır. Hətta 1996-cı ilə qədər Bosniya və Hersegovinada 2 milyona yaxın mina və partlamamış hərbi sursat aşkarlanıb. Ölkənin tamamilə minalardan təmizlənməsi üçün son tarix 2024-cü ilə qədər uzadılıb və Bosniya hakimiyyəti prosesi başa çatdırmaq üçün daha çox donor vəsait üçün müraciət edib. 1996-cı ildən 2019-cu ilin avqustuna qədər 673 Bosniyalı ölüb, 1769 nəfər yaralanıb. ...1995-ci ilin sonunda Xorvatiyada müharibə başa çatdıqdan sonra 200 mülki şəxs ölüb, 385 nəfər yaralanıb. 1999-2017-ci illər ərzində piyada əleyhinə minalar, kaset sursatlarının qalıqları və müharibənin digər partlayıcı qalıqları nəticəsində yaralanan və ya həlak olan şəxslərin ümumi sayı minalardan itkilər xəritəsində əks olunub. Bir çox hadisə qeydə alınmadığından və ya qeyri-dəqiq məlumat verildiyindən faktiki itkilərin və sağ qalanların sayının daha yüksək olduğu ehtimal edilir. Ərazisində minaların olduğu bildirilən 100 kvadrat kilometrdən artıq ərazinin minalı olduğu 10 dövlət var. Və bu, təəssüf ki, 10 dövlətdən də biri Azərbaycandır. Bu dövlətlər Əfqanistan, Çad, Angola, Bosniya, Hersegovina, Xorvatiya, İraq və çox təəssüf ki, Azərbaycan da həmin 10 dövlətin içərisindədir. Müharibə zamanı və müharibədən sonrakı müddətdə bastırılan minalar və partlayıcı qurğular tək insan həyatına yox, ekosistemə də ciddi ziyan vurur. Xəritə ölkələri minalardan çirklənmə səviyyəsini göstərir. Təmizləməni tamamlamış ölkələr yaşıl rəngdə qeyd olunub. Qalan ərazilərdə çirklənmə qeyri-müəyyən, yüngül, orta, ağır və kütləvi diapazonda göstərilir. Minaların patlaması, sonra toplardan atan mermilərin həm səs dalğası, həm də onların xüsusi maddələrini, fosforun bombaları da orada istifadə olunur. Bax, bunların hamısı problem yaradır. Misal üçün, Vietnam müharibəsi 50-ci illərdən bəri, hələ bugünə qədər aranj deyilən maddə tamam təmizlənmir bu ərazilərdən. Onlar artıq ölü zonadır. 3, 2, 1... Dünyada minalanmadan ən çox zərər çəkən ölkələr arasında Azərbaycan ilk onluqdadır. 44 günlük vətən müharibəsindən sonra işğaldan azad edilmiş ərazilərdə 28 mindən çox partlayıcı sursat aşkar olunaraq zərərsizləşdirilib. 2020-ci ilin noyabrından bugünə qədər 11 minə yaxını piyada əleyhinə mina, 13 mindən artıq partlamamış hərbi sursat və 4500-dən artıq partlamamış tank əleyhinə mina tapılıb. Adətən humanitar mina təmizləmə əməliyyatlarında bir neçə mərhələli təmizləmələr həyata keçirilir və əsasən mina təmizləmə əməliyyatları əllə mina təmizləmə əməliyyatları həyata keçirilir və bundan sonra mina təmizləmə əməliyyatlarına dəstək olaraq mexaniki mina təmizləmə vasitələri və robotlardan istifadə edirik. Həmçinin min axtaran köpəklərdən istifadə edirik. Rəsmi məlumatlara görə 10 noyabr 2020-ci ildən bugünə qədər mina partlaması nəticəsində 7 hərbi qulluqçu, 29 mülki şəxs həlak olub, 109 hərbi qulluqçu, 44 mülki şəxs isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Statistika göstərir ki, 2020-ci ildə daxil olmaqla Azərbaycanda 2439 nəfər müharibənin təhlükəli partlayıcı qalıqlarından zərər çəkib. Onlardan 383 nəfər ölüb, 2056 nəfər yaralanıb.